Mən Cabbarlı Cavid Oqtayoğlu 44 günlük vətən müharibəsindən 3-cü qrup 50-lik dərəcəm var. Mən elektrik mühəndisliyini bitirmişəm, bakalavr, magistr təhsilini energetika üzrə almışam. İşimiz yeni qurulan yarımstansiyaların elektrik avadanlıqları ilə təchizatıdır, mühəndisliyidir. Həmçinin Qarabağda işğaldan azad olan torpaqlarda da böyük layihələrimiz var. Orada yeni qurulan yarımstansiyalarda avadanlıqların təmini və avtomatikası işlərini də görmüşük. Hal-hazırda xarici bir şirkətin Azərbaycandakı filialının ölkə satış müdiri vəzifəsində çalışıram. Mən asudə vaxtlarımda adətən bilyard oynamağı sevirəm. Bilyard oyunu bizə həm maraqlıdır, həm də mən bir növ müalicə növü kimi istifadə edirəm. Bildiyiniz kimi mən Qarabağ müharibəsindən əllərimdə, hər iki əlimdə qəlpələr olduğu üçün burada da aç, bağla, hərəkət elə bir növ yaxşı təsir eləyir. Mənim 2 övladım var. Böyük oğlum Ömər, balaca oğlum Ayaz, 11-6 yaşında məktəblidirlər. İşdən sonraki vaxtlarımı da mən ailəmlə, övladlarımla keçirməyə çalışıram. Bir yerdə əylənirik.